Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənə! Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Azad Azərbaycanda ATV xəbərin əsas buraxılışı efirdədir. Studiyada Əsmər Nəcməddin qızıdır. Əvvəlcə anonslar. Beynəlxalq Böhran Qrupunun Qarabağda yeni müharibə anonsu nədən xəbər verir? Təfərrüatı ATV xəbərdə. Bakı-Şamaxı yolunda sürüşmə sahəsi aktivləşdi. 1 manata və ya daha ucuz satılan uşaq geyimlərinin ziyanlı tərəflərini biz də görəcəksiniz. Azərbaycan pomidoru Rusiyaya alternativ olaraq daha hansı bazarlara çıxarıla bilər? Əfqanıstanda dövlət rəsmilərinin də iştirak etdiyi dəfn mərasimində terror 20 nəfər həyatını itirdi. Onlar bundan sonrakı uğurlarını daha gözəl şəraitdə reallaşdıracaqlar. Bakı Media Mərkəzinin binası istifadəyə verildi. İndi isə daha ətraflı. Prezident İlham Əliyevin sərəncamı ilə su təsərrüfatı və meliorasiya sahəsində səmərəli fəaliyyətinə görə bir qrup şəxs əməkdar mühəndis Fəxri adına layiq görülüb, tərəqqi medalı ilə təltif edilib. Abdulrəhim Hacıyevə isə prezidentin fərdi təqaüdü verilib. Beynəlxalq Böhran Qrupunun Azərbaycanla Ermənistanın hazırda daha çox müharibəyə yaxın olması barədə verdiyi bəyanata fərqli yanaşmalar var. Rusiyalı politoloqlar əslində müharibənin heç vaxt bitmədiyini, yerli şərhçilər isə bütün hallarda qeyri-konstruktivliyə görə İrəvanın məsuliyyət daşıdığını deyir. Aprel döyüşlərindən sonra Azərbaycanla Ermənistan 1994-cü ildə imzalanan atəşkəs müqaviləsindən bu yana müharibəyə heç vaxt olmadığı qədər yaxındırlar. Mənzil qərargahı Brüsseldə olan Beynəlxalq Böhran Qrupunun hesabatında bildirilir ki, aprel döyüşlərindən sonra danışıqlar dayanıb, müharibə riski isə durmadan artır. Siyasi şərhçilər bildirir ki, hesabatda müəyyən qədər həqiqət payı var. Bu vəziyyətin yaranmasının məsuliyyəti isə qeyri-konstruktiv mövqə nümayiş etdirən Ermənistanın üzərindədir. Ümumilikdə prosesləri dəyərləndirdikdə və son dövrlərdə bütövlükdə danışıqlar prosesinin dalana dirəndiyini nəzərə alsaq, Ermənistanın mütəmadi olaraq cəbhə xəttində təxribat törətdiyini də bura əlavə etsək, bütövlükdə regionda yaranmış vəziyyəti də diqqətə alsaq, o zaman təbii ki, müəyyən bir mənzərə yaranır. Yəni, müharibənin genişlənmə ehtimalı, lokal proseslərdən daha geniş proseslərə keçmə ehtimalı hər zaman mümkün. Rusiyalı politoloq Oleq Kuznetsov isə hesab edir ki, atəşkəs sazişi imzalansa da əslində müharibə heç vaxt dayanmayıb. Heç kəs sülh sazişi imzalamayıb. Əgər imzalamayıbsa, demək müharibə gedir. Sadəcə sual qalır ki, hansı intensivlikdə gedir? O heç vaxt bitməyib ki. Hətta atəşkəs rejimində belə. Ona görə də əslində bu mərkəzin hesabatında müharibə başlaya bilər ifadəsi bir qədər qəribə səslənir. Əgər hər iki ölkə müharibə şəraitində yaşayırsa, demək, müharibə də heç bitməyib. Qeyd edək ki, Böhran Qrupu müharibə ehtimalını gücləndirən amillər sırasına Azərbaycanın hərbi xərclərini artırması, Rusiya, İsrail, Pakistan və Türkiyədən yeni silahlar, hərbi texnika alması, Lələtəpə yüksəkliyinin azad edilməsi və nəticədə Azərbaycanın hərbi mövqələrinin güclənməsi ölkəmizin əhalisinin sayının artmasını da daxil edib. Hesabat müəllifləri Azərbaycan raketlərinin Ermənistanla sərhəd Naxçıvana cəmləşdirildiyini yada salır. Ermənistanın ballistik raketlərə əl atacağı təqdirdə Azərbaycanın dərhal bu bölgədən edilən zərbə ilə cavab verəcəyini bildirirlər. Ülviyə Zülfüqar Vüqarxanlarov, ATV Xəbər. Anti-Azərbaycan qüvvələrin Gürcüstan vasitəsilə Azərbaycanın daxili işlərinə müdaxilə etmək cəhdi iflasa uğrayıb. Siyasi təhlilçilər hesab edir ki, bu cür hallar baş tutmayacaq, çünki Gürcüstan Azərbaycana dost, yaxın ölkədir. Bütün dünya bilir ki, Azərbaycan Cənubi Qafqaz regionunun, eləcə də dünyanın ən sabit və təhlükəsiz ölkələrindən biridir. Rəsmi Bakı Ermənistan istisna olmaqla bütün region ölkələri ilə qarşılıqlı maraqlara, əməkdaşlıq və tərəfdaşlıq prinsiplərinə əsaslanan mehriban qonşuluq heç kəsin daxili işlərinə qarışmama siyasəti həyata keçirməkdədir. Amma buna baxmayaraq
Kənardakı bəzi qüvvələr nədənsə Azərbaycanın müstəqil siyasətinə, daxili işlərinə müdaxilə, ictimai fikri çaşdırma və ölkə daxilində dövlətin maraqlarına zidd tapşırıqları, sifarişləri, çirkin planları reallaşdırmaq və yeri gələndə də hətta onları maliyyələşdirməyə cəhddən belə hələ də əl çəkmək istəmirlər. Əlbəttə ki, bu ilk hal deyil ki, Azərbaycana qarşı anti-Azərbaycan şəbəkələr, gizli şəbəkələr fəaliyyət göstərir. Bundan öncə də ölkəmizə qarşı belə şəbəkələr fəaliyyət göstərib və çox təəssüflər olsun ki, bugün belə şəbəkələrdən də biri Gürcüstanda ifşa olundu və əlbəttə ki, Azərbaycan hər bir zaman öz qonşuları ilə balanslaşdırılmış bir siyasət yürüdüb və bu baxımdan heç bir ölkənin daxili işlərinə qarışmayıb. Amma çox əfsuslar olsun ki, Azərbaycanın bugün Cənubi Qafqazın lider ölkəsi olması və Azərbaycanın bugün bölgədə günbəgün güclənməsi və Azərbaycanda keçirilən mötəbər böyük qlobal demək layihələr, tədbirlər, forumlar, idman yarışları və mədəniyyətlə bağlı tədbirlər müəyyən anti-Azərbaycan dairələri və ermənipərəst dairələri narahat edir. Həmin xarici anti-Azərbaycan qüvvələr, xüsusilə erməni lobbisi uzun illərdir ki, Gürcüstanla Azərbaycan arasında isti münasibətləri pozmağa, iki dost ölkənin münasibətlərində süni gərginlik yaratmağa çalışırlar. Bəllidir ki, Ermənistan üçün həyati əhəmiyyətə malik olan yollar Gürcüstandan keçir. Nə qədər ki, Azərbaycanın bu ölkə ilə yaxın münasibətləri var, İrəvan üçün Gürcüstan ərazisindən Rusiyaya olan qapıların açılacağı da absurd görünməkdədir. Bu baxımdan son illər həmin qüvvələrin Gürcüstan ərazisini Azərbaycanın daxili işlərinə müdaxilə məqsədi ilə plastarma çevirərək öz çirkin niyyətlərini reallaşdırmağa çalışmaları da təsadüfi sayıla bilməz. Təəssüf ki, hazırda Gürcüstan ərazisi anti-Azərbaycan qüvvələr Ermənistan və erməni lobbisi tərəfindən maliyyələşdirilən bəzi təşkilatların geniş fəaliyyət meydanına çevrilib ki, bu da Gürcüstanla Azərbaycanın strateji tərəfdaşlıq münasibətlərinə uyğun gəlmir. Təbii ki, bunun fərqində olan Azərbaycan və Gürcüstan hakimiyyətlərinin, hüquq mühafizə orqanlarının birgə səyləri nəticəsində həmin anti-Azərbaycan şəbəkəsi, onu dəstəkləyən dairələr, maliyyə təminatı və digər bu kimi məsələlərin ifşa edilməsi, bu cür təxribatçı fəaliyyətin qarşısının alınması üçün artıq konkret tədbirlər həyata keçirilir. Həmin tədbirlər nəticəsində məlum olub ki, Tiflisdə mənzillənmiş bəzi konspirologlar Bakıdakı koordinatorları ilə daim əlaqə saxlayır və yeri gələndə sifarişlərin xərcini ödəmək üçün onları maliyyə vəsaitləri ilə də təmin edirmişlər. Məhz buna görə də radikal müxalifətin bəzi funksionerləri tərəfindən müalicə adı altında Gürcüstan su yoluna döndərilmişdi. Maraqlıdır ki, bütün ifşa olunmuş bu proseslər indi Ermənistan mediasının baş yazılarına çevrilməkdədir. Məsələn, bu gün Ermənistan mediası və erməni lobbisinin təsir dairəsində olan xarici kütləvi informasiya vasitələri və təşkilatlar jurnalist kimi təqdim olunan Əfqan Muxtarlını ciddi cəhdlə müdafiə etməyə, beynəlxalq aləmdə Azərbaycanın nüfuzunu ləkələməyə, hətta Gürcüstan hakimiyyətinə təzyiq belə göstərməyə çalışırlar. Ermənistan mediası Gürcüstandakı anti-Azərbaycan şəbəkənin dağıdılmasını Gürcüstan demokratiyasına xələl gətirən hal Azərbaycanın Gürcüstana qarşı təxribatı kimi qələmə verməyə cəhd göstərir. Bununla da həm də iki strateji müttəfiq və dost xalqlar arasında olan səmimi münasibətləri də pozmaq niyyəti güdürlər. Amma bu cür cəhdlər bərbaşdan iflasa məhkumdur. Çünki Gürcüstan və Azərbaycan xalqları, eləcə də hər iki dövlət arasındakı dostluq və strateji tərəfdaşlıq münasibətləri, bunu gözü götürməyən qüvvələrin və onların Azərbaycandakı dayaq nöqtələrinin bu cür istəklərini elə ürəklərindəcə qoyacaq. Vüqar Bektaş, ATV Xəbər. 28 may Respublika gününə və Azərbaycan ilə Moldova arasında diplomatik münasibətlərin qurulmasının 25 illiyinə həsr olunan qəbul keçirilib. Görüşdə Azərbaycanın qazandığı nailiyyətlərdən söz açılıb. Qəbulda Moldovanın yüksək rütbəli dövlət rəsmiləri, o cümlədən Moldovanın hakim partiyasının sədri Vlad Plakhatnyuk, Moldovanın iqtisadiyyat, ədliyyə, səhiyyə, mədəniyyət, əmək və sosial müdafiə nazirləri, səfirliklərin nümayəndələri, ictimai xadimlər iştirak ediblər. Qonaqlara ölkəmizin müxtəlif sahələrdə əldə olunmuş uğurlarını əks etdirən film nümayiş olunub. Azərbaycanın Moldovadakı səfiri Qüdsi Osmanov müasir Azərbaycanın beynəlxalq arenada qazandığı nailiyyətlərdən söz açıb. Səfir Azərbaycan-Moldova əməkdaşlığına da toxunub. Azərbaycan və Moldova siyasi, dolgi, tradisionli, drujiski i partnyorski atnoşeniya. Moldova ilə Azərbaycan arasında ənənəvi dostluq və əməkdaşlıq münasibətləri var. Dağlıq Qarabağ münaqişəsinin həllində beynəlxalq hüquq normalarına və prinsip lərinə arxalanaraq Moldova dövlətinin və xalqının Azərbaycanı dəstəklədiyi üçün təşəkkürümü bildirirəm. Son 3 il ərzində Moldovada bütün sahələrdə aparılan islahatlar nəticəsində əldə olunan nailiyyətlərə görə Azərbaycan da çox sevinir. Moldovanın Xarici İşlər və Avropa İnteqrasiya Nazirinin müavini isə bildirib ki, iki ölkənin müstəqillik yolunda eyni uğurlar və eyni problemlər birləşdirir. Ümid edirəm ki, hər iki ölkə yaxın zamanda ərazi bütövlüyü və suverenliyini beynəlxalq hüquq normaları çərçivəsində sülh yolu ilə həll edəcək.
Moldova ilə Azərbaycan beynəlxalq təşkilatlar, o cümlədən BMT, Avropa Şurası, QAM, Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində uğurlu əməkdaşlığını davam etdirir. Rəsmi çıxışdan sonra bir çox beynəlxalq müsabiqələrin laureatı Vitali Maçunski görkəmli Azərbaycan müğənnisi Müslim Maqamayevə repertuarından mahnılar ifa edib. Qəbulda həmçinin Azərbaycan-Moldova münasibətlərini əks etdirən foto sərgidə nümayiş olunub. Aytən Əhmədova, ATV Xəbər. Bakı Media Mərkəzi 2013-cü ildən fəaliyyət göstərərək Azərbaycanın media sahəsində yeni və innovativ şirkəti kimi tanınıb. Mərkəzin inzibati binasının rəsmi açılış mərasimi olub. Mərasimdə Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyeva və Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva da iştirak edirdi. Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyeva 4 ildir fəaliyyət göstərən bu qurumun uğurlu 20 miqyaslı layihələr həyata keçirdiyini dedi və bundan sonrakı uğurlar və nailiyyətlər daha gözəl şəraiti olan bu yeni binada reallaşacaq. Arzu Əliyevanın rəhbərliyi ilə ötən 4 il ərzində bir sıra maraqlı və yaddaşlarda qalan beynəlxalq miqyaslı layihələr həyata keçirildiyini deyən Bakı Media Mərkəzinin direktoru Orman Əliyev binanın tamamilə azərbaycanlı memar və mühəndislərin əl işi olduğunu dedi. Sonra Bakı Media Mərkəzinin fəaliyyətindən bəhs edən video çarx nümayiş olundu. Nümayişdən sonra Bakı Media Mərkəzinin binasının foyesində rəssam Rəşad Mehdiyevin əsəri Dream'in açılışı oldu. Bu əsərin ideyası bizim milli dəyərlərlə bağlıdır və yəni hər bir detalı bir məna əks etdirir. Yəni ki, orada fəlsəfi düşüncəli, fəlsəfi ideyaları, bir şeyləri var, formaları var və o formaların əsasında ideyanın davamı gedir. Açılış mərasimində həmçinin dövlət rəsmiləri də iştirak edirdi. Bakı Media Mərkəzi öz yüksək peşəkarlığı daha göstərib. Bilirsiniz ki, İslam oyunlarında bütün çəkilişlər məhz Bakı Media Mərkəzi tərəfindən aparılırdı və növbətdə biz o həmin çəkilişlə tanış olanda gördük ki, heç bir digər bu sahədə olan belə çəkiliş qrupadan, dünyadan məşhur olan, Avropada məşhur olan, onlar fərqlənmirlər. Bakı Media Center fəaliyyət göstərdiyi müddətdə artıq Azərbaycana öz tövbəsini veribdir və Bakı Media Center-ın iştirakı və rəhbərliyi ilə həyata keçirdiyi layihələr, təqdim olunduğu filmlər tək Azərbaycan auditoriyasına deyil, beynəlxalq dünya auditoriyasına Azərbaycanın həqiqətlərini, Azərbaycanın şərəfli tarixini və Azərbaycanın gələcəyi barədə çox düzgün və gözəl mesajları çatdırıbdır. Qeyd edək ki, orijinal üslubda inşa edilən Bakı Media Mərkəzinin binası 2 il ərzində ərsəyə gəlib. Binada avadanlıqların nümayiş olunduğu və saxlanıldığı bazalar, foto və video çəkiliş pavilyonları, işıq avadanlıqları üçün xüsusi anbarlar yaradılıb. Bakı Media Mərkəzi fəaliyyəti dövründə Heydər Əliyev Fondunun sifarişi ilə maraqlı sənədli filmləri də tamaşaçıların ixtiyarına verib. Hədəf Bakıdır, Hitler Neft Uğrunda Döyüşün Necə Uduzdu adlı sənədli filmi, Azərbaycan Xalq Cümhuriyyətinin Əlmərdan bəy Topçubaşovun başçılığı ilə Paris Sülh Konferansına göndərdiyi nümayəndə heyətinin keşməkeşli taleyindən bəhs edən Əbədi Eyzamiyyət sənədli bədii filmi, Azərbaycanda multikulturalizm ilinə həsr olunan Bir Günəş Altında filmi dünya arenasında bir sıra mükafatlar qazanıb. Bu filmlərin hamısı Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyevanın baş prodüserliyi ilə həyata vəsiqə qazanıb. Elman Bakuvi, Ramin İsmailov, ATV Xəbər. İşi terror təşkilatı İraqın Mosul şəhərində növbəti dəfə qətliyam törədib. Şəhərin qərbində terrorçuların nəzarətindəki ərazilərdən qaçmağa çalışan dinc insanlar güllələnib. 50-dən çox dinc insan həyatını itirib. Ümumiyyətlə, son 2 gün ərzində terrorçular 120-yə qədər insanı qətlə yetirib. Qeyd edək ki, Mosulda IŞİD cəmi 4 məhəlləyə nəzarət edir. İraq ordusu insanların bölgədən çıxması üçün 2 dəhliz yaradıb. Sakinlərdən canlı qalxan kimi istifadə edən qruplaşma isə onların qaçmasına əngəl törədir. Əfqanistanın paytaxtı Kabildə törədilən silsilə terror aktları zamanı azı 20 nəfər həyatını itirib, 100-ə qədər yaralı var. Anadolu Agentliyinin məlumatına görə hadisə Senat sədrinin müavini Aləm İzzədiyarın oğlunun dəfin mərasimi zamanı baş verib. Şahidlərin sözlərinə görə ardıcıl 3 partlayış qeydə alınıb. Dəfin mərasimində Başnazir Abdullah Abdullah və Xarici İşlər Naziri Salahuddin Rabbani və digər rəsmilər də iştirak ediblər, lakin onlar xəsarət almayıb. Terror aktına görə məsuliyyəti hələlik heç bir qruplaşma üzərinə götürməyib.
Rusiya ilə Türkiyə S-400 hava hücumundan müdafiə sistemlərinin alınmasına dair demək olar ki, bütün texniki məsələlərdə razılığa gəlib. Anadolu Agentliyinin məlumatına görə bu barədə Rusiya şirkəti Rostekin baş icraçı direktoru Sergey Çemezov açıqlama verib. O bildirib ki, tərəflər həmçinin 5-ci nəsil bombardmançı təyyarənin birgə istehsalına dair danışıqlar da aparır. Amerika Birləşmiş Ştatları Avropaya nüvə başlığı daşıya bilən B-52 təyyarələri göndərib. CNN telekanalının məlumatına görə təyyarələrdən bəziləri artıq Böyük Britaniyadakı hərbi bazaya yerləşib. Məqsəd NATO-nun hərbi təlimlərinə dəstək verməkdir. Qeyd edək ki, Vaşinqton təlimlərdə iştirak etmək üçün Avropaya əlavə 800 hərbçi də göndərib. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump-ın iqlim üzrə Paris anlaşmasını tərk etməsi barədə qərarı dünya miqyasında etirazla qarşılanıb. Avropa İttifaqının prezidenti Donald Tusk'un sözlərinə görə, Vaşinqtonun razılaşmanı tərk etməsinin fəsadları gələcəkdə daha aydın müşahidə olunacaq. Brüsseldə Avropa Birliyi Çin sammitindəki çıxışı zamanı o bildirib ki, Avropa Vaşinqton olmadan da iqlim dəyişikliyinə qarşı mübarizəni davam etdirəcək. Avropa Komissiyasının prezidenti Jean-Claude Juncker, Kanadanın baş naziri Justin Trudeau, Fransa prezidenti Emmanuel Macron da Trump'ın qərarından narahatlıq ifadə edib. Buna etiraz olaraq Paris, Vaşinqton, Pekin başda olmaqla dünyanın bir sıra şəhərlərində aksiyalar təşkil olunub. Bakı-Şamaxı-Yevlax yolunun 106-107-ci kilometrliklərində torpaq sürüşməsinin aktivliyi davam edir. Son günlər havanın yağıntılı keçməsi nəticəsində yolda çatlar əmələ gəlib. Bundan başqa torpaq qatı dağlıq ərazidən sürüşərək yolun kənarlarına tökülüb. Əraziyə nəzarət edən 8 nömrəli yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin baş mühəndisi Telman Babayevin verdiyi xəbərə görə ərazidə daimi olaraq texnika növbə çəkir. Lazım olduqda yol kənarına tökülən torpaq təmizlənir. Yolun çat yaranan hissələri isə asfalt örtüyü ilə bağlanır. Astarada narkotik vasitəni ölkə ərazisinə keçirməyə cəhd edən Qaradağ rayonunda isə şəxsi istifadəsi üçün narkotik əldə edən şəxs saxlanılıb. Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları hər iki faktın üstünü vaxtında aça bilib. Lənkəran şəhər sakini əvvəllərdə məhkumluq həyatı yaşamış Elşən Fərziyev 10 qram heroin və güclü psixotrop təsirə malik 5 ədəd metadon həbini İran İslam Respublikasından ölkəmizə keçirərkən yaxalanıb. Sərhədli keçəndən sonra polis əməkdaşları mənə yaxınlaşdılar, mənə dəvət elədilər polis bölməsinə, etiraf elədim və çıxardım təqdim elədim polis əməkdaşlarına. Ona 230 manat qarşılığında narkotik vasitə və psixotrop həbləri ölkəmizə keçirməyi sifariş verən Tural Ağazadə də ələ keçib. Bunlar mənim, bu mənim qardaşımdır. Bunlar 230 manat verimci öldüyümüz niyyətli istifadə edir. Xəstə idi, o da xəstədir, mən də xəstəyim. Qaradağ rayonunda keçirilən əməliyyat zamanı isə sahil qəsəbə sakini Qabil Mövlanov saxlanılıb. Onun üzərindən 25 qram triyək aşkar olunaraq götürülüb. Zəllibad rayonundan tapmışam, parkın qırağından. Özüm üçün götürmüşdüm istifadə eləməyə. Bir müddət istifadə etdikdən sonra yaşadığım limanda polis əməkdaşları yaxınlaşdılar. 3 nəfər üstümdə nə oldu təqdim edə, mənə çağırdı, göstərdim, üstüm triyək olduğunu göstərdim, 25 qram idi. Hər iki faktla bağlı cinayət işi açılıb, araşdırma davam edir. Elvin Dəmirli, ATV Xəbər. 50 qəpik, 1 manat və ya kilo ilə. Uşaq paltarlarının satışında dəb halını alan mənzərə belədir. Harda istehsal olunduğu və keyfiyyəti sual doğuran bu cür geyimlər balacaların sağlamlığı üçün də təhlükəlidir. Təhlükəlidir, amma ucuz olduğundan satışı pis deyil. Söhbət metroların giriş çıxışlarında bazarların ətrafında 1 manata satılan uşaq geyimlərindən gedir. 1 manat, avtomobil qiyməti 1 manat. Kilo ilə 1000 dənə, 500 dənə, 300 dənə. Nereden gətirilir? Kitaydan, Kitay Türkiyə. Bilmirəm, neçə gəlirsə biz 20 qəpik qoyuruqsə. Kimsə gətirir, alırıq, üstə 20 qəpik qoy satırıq. Təəssüf ki, Çindən gətirildiyi deyilən belə geyimlərin övladları üçün zərərli olduğunu valideynlər də bilir. Ucuz mal pul verərik qiymət. Amma yəni sonra qalır həkimlərdə daha çox pul çıxır. Ucuz məhsul da ola bilər, amma bizim yerli məhsulumuz olsun, Kitayın olmasın əsas. Onun bəlkə tərkibində kimyəvi nələrsə var, o bizim çox yəni ziyan ola bilər. Səhiyyə Nazirliyinin baş pediatrı Nəsib Quliyev təşvişə düşməyi təbii sayır. Çünki bu paltarları geyib xəstəlik tapan uşaqların sayı hər ötən gün artır. Sintetik maddədən hazırlanmış bu geyimlər dəri səthinə, insanın bədəninə təmasda olarkən orada çox zaman dərinin allergik zədələnmələri bədəndə dəridən sorularaq
dəri rezorptiv təsir göstərərək bədəndə tədricən zəhərlənmə əmələ gətirə bilən və çoxsaylı xəstəliklərə yol açan kimyəvi tərkibli maddələrdir. Keyfiyyətsiz uşaq paltarlarının satış şəraiti də bir başqa problemdir. Gigiyenik cəhətdən antisanitar vəziyyətdə həyata keçirilən proses həmin ərazilərdə yoxlamaların 2 il müddətinə dayandırılması ilə əlaqələndirilir. Bu geyim əşyalarının üzərində heç bir nəzarət olmadığına görə dırnaqarası belə fiziki şəxslər də bundan istifadə edərək vətəndaşları aldadırlar. Çıxış yoluna gəlincə Ziyəddin Kəzimov deyir ki, belə paltarların satıldığı yerlərdə nəzarət yenidən gücləndirilməlidir. Eyni sözü bu geyimlərin standartlara cavab vermədiyini bildirən Standartlaşdırma Metrologiya və Patent üzrə Dövlət Komitəsi də təkrarlayır. Həmin o geyimlər də standartlara uyğun deyil. Biz bunu dəfələrlə, vaxtilə araşdıranda da, laboratoriya sınaqlarını həyata keçirəndə də görmüşük, müşahidə eləmişik və valideynlərə də bildirmişik ki, bu cür geyimləri almaqdan çəkilsinlər. Amma hal-hazırki dövrdə Standartlaşdırma Metrologiya və Patent üzrə Dövlət Komitəsi sahibkarlıq sahəsində ümumiyyətlə yoxlamalar aparmır. Belə vəziyyətdə məsuliyyət yenə də valideynlərin üzərində qalır. Zümrüd Tahir qızı, Şamo İsmayılova, Günür Ətdinova, ATV Xəbər. Pambıqçılıq, baramaçılıq, tütünçülük kimi ənənəvi təsərrüfat sahələrinin yenidən dirçəldirməsi Azərbaycanın ixrac potensialını artıra bilər. Prezident İlham Əliyevin yeni iqtisadi mərhələdə məhz bu sahələrə diqqət ayırması təsadüfi deyil. Pambıqçılıqda əsas hədəf ötən illə müqayisədə bu il 3 dəfə çox pambıq əkilməsinə nail olmaqdır. Müqayisə üçün deyək ki, təkcə ötən il 52 min hektar pambıq sahəsindən 90 min tona yaxın məhsul yığılıb. İndiyədək ölkə üzrə 135.198,1 hektar sahəyə çiğit səpilib ki, bunun da 118.123,2 hektarında məhsuldarlıq yüksək səviyyədə olub. Saatlıda 17.190 hektar, İmişlidə 15.629,4 hektar, Sabirabadda 15.055 hektar, Biləsuvarda 11.351,8 hektar, Neftçalada 10.101 hektar sahəyə çiğit səpilib. Gözlənilir ki, hər hektardan orta hesabla 20 sentner məhsul götürüləcək. Əgər buna nail olunarsa, pambıq istehsalı 270 min tona çatacaq. Baramaçılıq sahəsində isə bu ilki hədəf 300 ton məhsul götürməkdir. Nazirlər Kabinetinin 2016-cı ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında Prezident İlham Əliyev əvvəlki illərdə tut bağlarının böyük hissəsinin məhv edildiyini təəssüflə bildirib. İclasda dövlət başçısı konkret tapşırıqlar verdi və artıq nəticə də var. Ötən ildən başlayaraq barama istehsalında nəzərə çarpacaq irəliləyişlər əldə edilib. 2016-cı ildə 70,7 ton yaş barama istehsal olunub. Hazırda 37 rayonda baramaçılıq inkişaf etdirilir. Yeni mövsümün barama tədarükünə artıq başlanılıb. Barama istehsalında 2019-cu ilə olan hədəf isə 1300 tondur. Ümumilikdə Respublika üzrə iyunun 1-nə Şəki İpək Açıq Səhmdar Cəmiyyəti tərəfindən 8,717 ton barama qəbul olunub. Bu sahə üzrə məhsul istehsalı və tədarükündə Zərdab, Ağdam və Zaqatal rayonları öndədir. Fındıqçılığın inkişafı üçün də mühüm addımlar atılır. Hesablamalara görə Azərbaycan fındıq istehsalı üzrə dünyada 4-cü yerdədir. Ölkəmizdə ildə təqribən 35 min ton fındıq istehsal olunur. Təkcə onu qeyd edək ki, 2016-cı ildə ölkəyə ən çox valyutanı fındıq gətirib, 105 milyon dollar. Fındıqçılığın inkişafının sürətləndirilməsi, fındıq pöhrələrinin tədarük edilməsi üçün məhsul istehsalçılarına əvəzsiz olaraq Prezident İlham Əliyevin sərəncamı ilə 700 min manat ayrılıb. Qarşıya qoyulan əsas məqsəd bir neçə il ərzində əlavə 40 min hektarda fındıq bağlarının salınmasıdır. Mayın 1-nədək 16.328,5 hektar yeni fındıq bağı salınıb. Bunun 3.158 hektarı Zaqatalla, 2.264,2 hektarı Balakən, 2.252,2 hektarı Qusar, 2.037 hektarı Xaçmaz, 1.787,5 hektarı Qax, 1.203 hektarı isə Quba rayonunun payına düşür. Tütünçülük sahəsində isə ilk mərhələdə hədəf 10 min ton quru tütünün istehsal edilməsidir. Qeyd edək ki, ötən il 3.500 ton quru tütün tədarük olunub. Ölkədə tütünçülük üçün ən əlverişli rayonlar Şəki, Zaqatalla, Qax və Balakəndir. İndiyədək Respublika üzrə tütün əkilmiş 3.154 hektara yaxın sahənin 2.659 hektarı, yəni 84% bu 4 rayonun payına düşür. Perspektivli və gəlirli sahələrdən sayılan şəkər çuğunduru istehsalında da mühüm bir irəliləyişlər var. Nəzərdə tutulan 18.754 hektar sahənin 14.093 hektarında artıq əkin aparılıb. Şəkər çuğunduru əsasən Ağcabədi, Tərtər, Şəmkir, Samux, Ağdam,
Bərdə və Cəlləbat rayonlarında əkilib. Bir sözlə, kənd təsərrüfatı sahəsində reallaşdırılan iqtisadi islahatlar özəl sektorun inkişafı üçün yaradılan münbi şərait artıq bəhrə verir. Elvin Dəmirli, ATV Xəbər. Rusiyanın özünün pomidora olan ehtiyacını yerli istehsalla ödəyəcəyi barədə verdiyi açıqlama əslində fermerlərimizi narahat etməməlidir. Müvafiq qurumlardan bildirirlər ki, Azərbaycanın tərəvəz məhsulları üçün alternativ bazarlar çoxdur. 3 ildən sonra Rusiya Türkiyədən pomidor idxal etməyəcək. Səbəb, yerli istehsala önəmin verilməsi ilə bağlıdır. Rusiyanın kənd təsərrüfatı naziri Aleksandr Tkaçev ölkədə hazırda 800 min ton pomidor yetişdirildiyini deyərək, daha 500 min ton artırılacağını bildirib. Belə olan halda bir məqam üzə çıxır. Pomidor əkən fermerlərimizin hazırda əsas satış bazarı Rusiyadadır. Bu ölkə Azərbaycandan da pomidor idxalına qadağa qoyarsa, alternativ bazarımız varmı? Tovuz fermer və ixracatçılar bu suala yox deyə cavab verirlər. Bir məhsul çoxdur, yaxşı məhsul əmələ gətirmişik. Ancaq Rusiya bazarı olmasa bu məhsulu biz sata bilmərik. Nəyə görə? Rusiya bazarına uyğunlaşmışıq. Satmaq hasatdır, yolu tanıyırıq, izi tanıyırıq. Ona görə Rusiya bazarı olmasa məhsul hamısı əlimizdə qalar. Əgər Rusiya bazarına əlaqəmiz olmasa məhsullarımız zay olar gedər. Başqa dövlətlərə malımız getmir. Amma əslində vəziyyət heç də belə deyil. Bizim Rusiyadan da başqa məhsulumuzu satacaq xarici bazarlar var. Meyvə tərəvəz istehsalçıları və ixracatçıları Assosiasiyasının sədrinin müavini Jali Əmirbəyova deyir ki, Səudiyyə Ərəbistanı, Küveyt, Əlcəzair, Pakistan, hətta Almaniya yerli pomidorumuzun alıcısı olmaq istəyir. Özü də baha qiymətə. Sadəcə mənim sahibkarlara belə bir tövsiyəm olardı ki, sənədləşməni aparsınlar, çünki qablaşdırma var, qablara tələbatlar, markirovkaları, onları qaydasına salsalar, mənə hələ gəlir ki, bizim məhsullarımız Avropada da və Ərəb ölkələrdə də çox böyük məmnuniyyətlə qarşılanacaq və öz bazarını tapacaq. Yəni, bizim fermerlər məhsulu ixrac edərkən sadə üsula üstünlük verirlər. Məhsulu altından qəzet sərib, yeşiyə yığdım, işim tamamlandı deyirlər. Avropalılar və ərəblər isə Rusiyadan bir qədər fərqli tələb qoyurlar. Məhsulun üzərində onun keyfiyyəti, hansı toxumdan olması, istehsalçının ünvanı və digər zəruri məlumatlar əksini tapmalıdır. Bu da son deyil. İqtisadiyyat naziri Şahin Mustafayev deyir ki, kənd təsərrüfatı məhsullarımızın satış bazarını genişləndirmək üçün danışıqlar davam etdirilir. Ərəb ölkələrində bizim kənd təsərrüfatı məhsullarımızı böyük uğurla satırıq, artıq başlamışıq və genişləndirməyə ehtiyac var. Bu istiqamətdə təhlillər aparılır, bazar araşdırmaları aparılır, hər bir ölkənin xüsusiyyətləri öyrənilir, bazarları araşdırılır və Azərbaycan sahibkarlara zəruri təlimatlar verilir, istiqamətlər göstərilir. Avropa bazarlarının tələbləri də tam təhlil edildikdən sonra sahibkarlarla danışılıb həmin bazarlara yerli məhsullar ixrac olunacaq. Yaşad Bayramoğlu, Əminə Rəhimova, Vüqar Məmmədov, Vüsal Qurbanov, ATV Xəbər. Ötən əsrin 70-80-ci illərində Qızıl Güllər diyarı kimi tanınan Zaqatala yenidən şöhrətini özünə qaytarmaq üzrədir. Dəyəri qızıla bərabər olan Qızıl Gül sahələri salınır, üstəlik yeni zavod tikilir. Bir vaxtlar Qızıl Güllər diyarı kimi tanınan Zaqatalada bu sahə demək olar ki, sıradan çıxıb. İndi Qızıl Gül kolları yalnız Qazangül qəsəbəsindəki pay torpaqlarında qalıb. Baxımsızlıqdan biraz zəifləyib, sahələr quruyub. Bir sahədən biz həm ot götürürük, həm gül götürürük. Alan adamlar var, onlara verirək, onlardan nəsə işə səlirlər, mürəbbəyirlər, gül seyirlər. Əvvəllər yaxşı idi, gül çox yaxşı idi, indi biraz zəifdir. Keçmiş əzizlərdə məhz bu sahəyə görə tanınan Zaqatalanın Qazangül qəsəbəsində ayrıca safxoz və efir yağları zavodu olub. Rayon ərazisində 350 hektar sahədə Bolqaristan və Kırım qızıl gülləri becərilib. 500 tona yaxın gül ləçəyə yığılıb və həmin məhsuldan 300 litr efir yağı əldə olunub. O dövrlərdə ən böyük şöhrət tapmış bizdə Zaqatala qızıl gül limonatı istehsal olunurdu və beynəlxalq sərgilərdə həmişə birinci yerə çıxırdı. Bundan başqa dərman hazırlanır, kosmetikada, lasyonlar, kremlər, müxtəlif ətirli deməli flakonlar var idi bizdə. Biz özümüzdə suvenirlər buraxırdıq. Son bir ildə gülçülük Zaqatalada yenidən inkişaf etdirilir. Bunun üçün yeni gül sahələri də salınıb. Zaqatalada gülçülüyün də əvvəlki şöhrətini bərpa eləmək məqsədi ilə 75 hektar sahədə qazandıq qızıl gülü əkilmiş, 25 hektar sahədə isə lavanda bitkisi yetişdirməyə başlanmışdıq. Hətta qızıl güllər diyarının şöhrətini özünə qaytarmaq üçün rayonda müasir standartlara cavab verən yeni zavod da tikilir. Burada qızıl gül yağı və qızıl gül suyunun istehsalı nəzərdə tutulur. Hacı Ömər İsayev, İlkin Mirzəyev, Mirislam Əhmədoğlu, Əhməd Məmmədov, ATV Xəbər, Zaqatala.
Heydər Əliyev mərkəzində Rusiyanın Atelye Teatrı ad tamaşasını təqdim edib. Pyesin süjet xətti həyatdan götürülüb. Şam yeməyində ailənin yeni doğulmuş üzvünə qoyulacaq ad müzakirə olunur. Pyesin müəllifləri fransız dramaturqlar Aleksandr Delapatilyer və Mati Delaportdur. Qeyd edək ki, Atelye Rusiyada fəaliyyət göstərən böyük özəl teatrdır. Tamaşaları yüksək səviyyəli peşəkarların ərsəyə gətirməsi, rolları ən güclü səhnə ulduzlarının oynaması, yalnız tamaşaçıların rəğbətini qazanmış pyeslərin seçilməsi teatrın əsas prinsipləridir. İsraildə yaşayan Azərbaycanın xalq artisti, dövlət mükafatı laureatı Dina Dumarkinanın 85 illik yubileyi münasibəti ilə Dövlət Rus Dram Teatrında görüş keçirilib. Böyük İpək Yolu Beynəlxalq Gənclər İttifaqının Mədəniyyət və Turizm Nazirliyi və Beynəlxalq İsrail-Azərbaycan Asosiasiyasının birgə təşkilatçılığı ilə baş tutan yubiley tədbirində mədəniyyət və incəsənət xadimləri, dövlət rəsimləri, aktrisanın sənət dostları iştirak ediblər. 27 il sonra doğma səhnədə alqışlarla qarşılanan aktrisanın fəaliyyəti, rol aldığı tamaşalarla bağlı onun sənət dostları və yaxınları öz xatirələrini bölüşüblər. 1932-ci ildə Odessa'da anadan olan xalq artistinin həyat yolunun böyük bir hissəsi Bakı ilə bağlı olub. Uzun illər Azərbaycan teatr səhnəsində fəaliyyət göstərən unudulmaz sənətkar 1990-cı ildən etibarən İsrailə köçüb. Mən Bakıya ayaq basanda hönkür-hönkür ağlamağa başladım. Azərbaycan hər zaman mənim üçün əziz və doğmadır. 27 il sonra bu doğma səhnədə yubileyimin qeyd olunmasından çox fərəhlənirəm. Sonda hava haqqında məlumatı diqqətinizə çatdıraq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə sabah rayonlarda hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq rayonlarda şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var, səhər ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, gecə 15-20, gündüz 28-33, dağlarda gecə 7-12, gündüz 16-21 dərəcə isti olacağı gözlənilir. Bakıda və Şirvan yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq, lakin gecə yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı olunur. Mülayim cənub şərq küləcək, havanın temperaturu artıq ötən günlərlə müqayisədə tədricən yüksələcək, belə ki günorta saatlarında paytaxtda 24-29 dərəcə isti təşkil edəcək. Əziz tamaşaçılar, ATV Xəbərdən dərhal sonra idman xəbərləri efirdə olacaq. Daha sonra Qız Atası serialının 111-ci bölümü yayımlanacaq. İzləməyi unutmayın. Bizim sizə çatdıracaqlarımız bunlardır. Yeni iş həftəsində görüşənə dək özünüzdən müğayət olun. Salamat qalın. Axşamınız xeyir, ATV Xəbər idmanla davam edir. Studiyada Vüsal Qurbanovdur. Qadın voleybolçulardan ibarət yığmamız Dünya Çempionatının seçmə mərhələsində bugün son oyununa çıxıb. Bakıda təşkil edilən Y qrupunun son maçında komandamız Hollandiya ilə qarşılaşıb. Hər iki tərəf əvvəlki 4 görüşün hamısında qələbə qazandığından Dünya Çempionatına birbaşa vəsiqə qazanacaq komanda son turda rəqibləşib. Gərgin keçən qarşılaşmanın ilk setində voleybolçularımız 30-28 hesablı üstünlüyü əldə edib. İkinci hissədə də güclü tərəf yığmamız olub 25-22. Oyunun axarını dəyişə bilməyən Hollandiya yekunda quru hesablı məğlubiyyətlə barışmalı olub. Üçüncü seti də qalib başa vuran qadın voleybolçulardan ibarət Azərbaycan yığması 5 oyuna 5 qələbə ilə dünya çempionatına birbaşa vəsiqə qazanıb. Hollandiya isə play-off oynayacaq. Bu axşam futbol üzrə Çempionlar Liqasının qalibi müəyyənləşəcək. Finalda iki dünya nəhəngi Juventusla Real Madrid üz-üzə gələcək. Bu axşam Uelsin paytaxtı Cardiff-də Avropanın ən böyük klubunun adına aydınlıq gələcək. 74.500 azərkeş tutumuna malik Millennium stadionunda baş tutacaq həlledici oyun Real Madrid üçün 15-ci, Juventus üçün isə 9-cu final görüşü olacaq. Kral klubu Çempionlar Liqasını keçirdiyi son 5 final görüşünün hamısında qələbə qazanıb. Juve isə əksinə, son 4 finalın hamısında meydanı məğlub aldı tərk edib. 1998-ci ildə Qoza Senyor məhz Real Madrid-ə minimal hesabla məğlub olub. Bu dəfəki final oyununda isə Real Madridin çalışdırıcısı Zinedine Zidane şansları bərabər sayır. Juventus yaxşı müdafiə olunmaqla yanaşı hücumda da əla təsir bağışlayır. Adətən final oyunlarında bizi favorit sayırlar. Amma əslində bu heç də belə deyil. Favorit yoxdur. Şanslar bərabərdir. Statın sonu. Juventusun çalışdırıcısı Massimiliano Allegri isə oyun öncəsi mətbuat konferansında daha inamlı danışıb. 2015-ci ildə finala çıxsaq da qələbə qazanacağımıza inanmırdıq. Amma bu dəfə vəziyyət tam fərqlidir. Statistikanın heç bir əhəmiyyəti yoxdur. Həm fiziki, həm də psixoloji cəhətdən hazırıq. Qalib gəlmək gücündəyik. Komandama inanıram. Statın sonu. Sonuncu dəfə 1996-cı ildə
ildə Avropanın mötəbər klub turnirində qalib adını qazanan Turin klubu tilsimi qıracağı təqdirdə qızıl hat-trikə imza atacaq 8-ci klub kimi tarixə düşəcək. Madrid nəhəngi isə turnir Çempionlar Liqası adı ilə keçirildiyi vaxtdan bu yana ardıcıl 2-ci dəfə kuboku qazanan ilk klub ola bilər. Bu oyuna maraq qatan daha bir məqam Juventusun qalkipiri Gianluigi Buffon'un adı ilə bağlıdır. Belə ki, Juve'nin 39 yaşlı əfsanəsi karyerası ərzində təkcə Çempionlar Liqasının kubokunu qazanmayıb. Buffon Juventusla 2 dəfə bu kuboku qazanmağa yaxın olsa da, sonunda meydanı göz yaşları ilə tərk edib. Juventus çempion olacağı halda hər futbolcu 630 min avro, Real Madrid qələbə qazanacağı halda isə hər oyuncu 1.5 milyon avro mükafat alacaq. Digər maraqlı məqam isə Juventusun cari mövsüm Çempionlar Liqasında bir oyun belə uduzmamasıdır. Sonunda bildirək ki, Felix Brich'in idarə edəcəyi final görüşünün start fiti saat 22.45-də səslənəcək. Türkiyə Super Liqasında mövsümün son turunun oyunları keçirilir. 34-cü turun ilk oyun günündə 3 görüş baş tutub. Akhisar Bələdiyə Qarabükspora 2-3 hesabı ilə uduzub. Gənclər Birliyi Qasımpaşaya, Antalya Spor isə Qaziyentep Spora qalib gəlib. Antalya Spor aşağı liqada qalacağı dəqiqləşən Qaziyentep Spora böyük hesabla qalib gəldi. Antalya Spor 20-ci dəqiqədə hesabı açdı. Drole müdafiəçinin inamsız oyunundan faydalandı. Çox keçmədən Qaziyentep Spor qolun əvəzinə çıxdı. Qafçı ilk zərbəni qaytarsa da, Sərtan Bakanın təkrar vuruşuna mani ola bilmədi. 1-1. Amma qonaqların gücü bununla da tükəndi. Hissənin sonunda Antalya Spor yenidən irəli çıxdı. Zəki Yıldırımın zərbəsi hədəfdən yayınmadı. Fasilədən sonra Antalya Spor daha 2 gol vurdu. 57-ci dəqiqədə Drole dublunu rəsmiləşdirdi. 71-ci dəqiqədə isə veteran hücumçu Samuel Eto son nöqtəni qoydu. Antalya Spor 4, Qaziyentep Spor 1. Gənclər Birliyi Qasımpaşa oyununda bir gol həlledici oldu. Vedat Morig başla topu qapıya göndərərək Gənclər Birliyinə minimal hesablı qələbə qazandırdı. Dünya çempionatının seçmə mərhələsindən əvvəl yığma komandalar yorulaşıq görüşlərində qüvvəsini sınayır. Şimali İrlandiya millimizlə oyun öncəsi sınağında Yeni Zelandiyaya qalib gəlib. İyunun 10-da Bakıda yığma komandamızın qonağı olacaq Şimali İrlandiya futbolçuları yollaşlıq görüşündə Yeni Zelandiyanı üstələdi. İrlandiya minimal hesablı qələbə qazandı. Liam Boyce 3 müdafiəçinin əhatəsində olsa da qapıya dəqiq zərbə vura bildi. Fransa Paragvaya 5 cavabsız gol vurdu. Fasiləyə qədər fransızlar 2 dəfə Cənubi Amerikalıları mərkəzə dəvət etdi. 6-cı dəqiqədə Olivier Giroud hesabı açdı. 7 dəqiqə sonra Giroud başla gol vuraraq Fransanın üstünlüyünü möhkəmlətdi. Fasilədən sonra da Paragvay rəqib qarşısında aciz qaldı. 8 dəqiqə ərzində Fransa 3 dəfə tablodakı rəqəmləri xeyrinə dəyişdi. 69-cu dəqiqədə Giroud hat-trick etdi. 76-cı dəqiqədə Moussa Sissoko hesabı 4-0-a çatdırdı. Son golu isə Antoine Griezmann vurdu. Fransa 5, Paragvay 0. İdman Haqda bugünlük və bu həftəlik bu qədər. Qismət olsa yeni iş həftəsində yenidən görüşərik. Salamat qalın.